Hər kəs həyatda gözəl görünmək istəyir, amma sağlamlıq olmadan gözəl görünmək mümkün deyil. Uşaqda düzgün nitq formalaşdırmaq, onun şəxsiyyət kimi yetişməsi, əqli və psixi inkişafı üçün çox vacibdir. Övladınızda səs tələffüzü qüsurları, kəkələmə kimi problemlər varsa, diqqət ekrana. Peşəkar defektoloq logopet Esmirə Qafarova yaşamaq gözəldir də bu problemlərin həll yolunu göstərəcək. Ayrı bir nəfrində bərabər yaşamaq gözəldir deyəcəyik.